Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Xoş gördük. Qafqaz televiziyasında karantində verilişinin növbəti sayına baxırsınız. Məlumdur ki, dünyamız, həmçinin də məmləkətimiz koronavirus adlı yoluxucu bir xəstəliklə mübarizə mərhələsindədir və bu dövrdə artıq Azərbaycanımızda da karantin rejimi tətbiq olunub. Karantin rejimi dövründə insanlarda baş verə biləcək hər hansı bir mənəvi psixoloji gərginliyin baş verməməsi üçün, daha doğrusu əgər baş verərsə də bu hallara qarşı hansı formada mübarizə aparmaq lazımdır, karantində verilişində qeyd etdiyim mövzunu müzakirə edirik. Studiyamızın qonağı nervopatoloq Akif Babaşov və Qafqaz Televiziyasının Yaradıcı Birliyinin üzvü Elçin Elaydı. Hər vaxtınız xeyir, hər ikinizi salamlayıram, xoş gəlmişsiniz. Akif müəllim, öncə istərdim koronavirus mövzusu ilə bağlı, yəni bir həkim olaraq, peşəkar olaraq bununla bağlı fikirlərinizi bizlə və tamaşaçılarımızla bölüşəsiniz. Koronavirus dövrümüzün bizə rast gələn bir bəlasıdır. Tək biz deyildik, epidemiya deyil, pandemiyadır. Bütün dünya bundan əziyyət çəkir. Buna görə də bunun qarşısını almaq məqsədilə həm fərdi gigiyena, həm məişət gigiyenasına, həm iş gigiyenasına, həm də çöldə, bayırda özünü aparma qaydalarına əməl eləmək lazımdır. Burada məqsəd ancaq birdir. Deməli, insanların biri-birilə kontaktını azaltmaq. Ona görə ki, bu virus canlıdan canlıya yoluxur. Cansız navan işi yoxdur. Ona görə canlılar bacardıqca bir-birindən yaxınlaşmamalıdır. Sözü varsa uzaqdan deməlidir. Müəyyən məsafə saxlamalıdır. Varsa fərdi müdafiə vasitələrindən istifadə etməlidir. Evdə yox, işdə, yolda, küçədə, avtobusda, ictimai nəqliyyatda, haradasa mütləq maska geyilməli. Əllərinə əlcək yiyə bilsələr, lap yaxşı olar. Sonra yaxşı olar ki, iş yerlərində qapı dəstəkləri dezinfeksiv məhlulundan hop durulmuş sarğı ilə sarılsın. Hər əl vuranın əli onda dezinfeksiv olunsun. Bir-birə görüşmək lazım deyil, öpüşmək lazım deyil. Bu şeylə əməl olunmalıdır. Qaldı ki, bunlara əməl olunandan sonra panikaya düşməyin əhəmiyyəti yoxdur. Əgər sən bunlara əməl edirsənsə, həm özünü qoruyursansa, həm yanındakilərin sağlamlığını qoruyursansa, o infeksiyanı qalib gəlmək təbabətin işidir. Hazırda xəstəxanamızda xüsusi şöbə açılıb, karantin şöbəsi, xəstələr bura yerləşdirilir, bəzi şübhəlilər başqa yerdə yerləşdirilir, onlar yoxlanılır, görün virus var, müsbətdir, yoxsa mənfidir, tapılır. Bu həftə, təxminən bu xəstəlik 2 həftə müddətində ola bilər ki, gizli şəkildə davam edə bilər. Ola bilər ki, insan heç xəstəliyi keçirməz, ancaq virus daşıyıcısı ola bilər. Buna görə kontaktda olanlar özün gözləməlidir. Bunlar biraz ehtiyatlı olmaq lazımdır. Ümumiyyətlə, karantin rejiminə əməl olunmalıdır. Bu, infeksiyanın qarşısının alınmasında birinci həddi və lazımlı həddi. Akif həkim, təbii ki, bu pandemiyanın dəhşətli tərəfi ondan ibarətdir ki, hələ dünya səhiyyəsi bunun müalicə üsulunu tapmayıb. Və haqlı olaraq Azərbaycan mediası, Azərbaycan mətbuatı dünya
mətbuatının tərkib hissəsi kimi bu virusa qarşı özünün mübarizə, özünün təbliğat, təşviqat, marifləndirmə üsullarına əl atdı. Həmçinin də Azərbaycanımızın tərkibində, Azərbaycan media aləmində, Qafqaz televiziyası olaraq biz də bu sahədə marifləndirmə, təbliğat, təşviqat işlərində əlimizdən gələni etməyə çalışırıq. Elçin müəllim, Qafqaz televiziyasının yaradıcı birliyinin üzvü kimi Azərbaycan mətbuatının, medianın bu marifləndirmə, təbliğat işindəki önəmini necə dəyərləndirirsiniz? Mənim fikrimcə, indi hal-hazırda mətbuatın üzərinə düşən ən böyük vəzifə ondan ibarətdir ki, insanları panikaya salmadan onlara doğru məlumatları çatdırır. Yəni, təhlükəni olduğu kimi onlara çatdırıb, insanları panikaya salmamaq lazımdır və o çox, belə deyək, nazik bir xəttin üstündə balanslaşdırılmış bir informasiya siyasəti yer edilməlidir ki, insanların onsuz da hal-hazırda bu karantin rejimində insanların narahat bir həyat tərzi keçirdiyi bir vaxtda onlara artıq bu informasiya bombardmanının içində daha böyük narahatlıq gətirməyəsən, amma eyni zamanda doğru məlumatları onlara çatdırıb, düzgün bu vəziyyətdən düzgün çıxış yollarını anlatmağa çalışasın. Və mətbuat hələ ki, mənim fikrimcə, tam olmasa da bu işin ötəsindən gələ bilir. Təbii ki, bir neçə, yəni, müxtəlif saytlar var, internet portalları var ki, açıq desək, yəni, panika yaymaqla məşğul olurlar. Bəzi fərdi insanlar var ki, sosial şəbəkələrdə bloggerlər var ki, sırf, belə deyək ki, onların yaydığı məlumatlar ancaq heç bir xeyir gətirmədən ancaq bu vəziyyəti gərginləşdirir, insanları narahatçılıq artırır, insanları stres hala sürükləyir. Bunları çıxmaq şərtində ümumən götürsək, yəni mətbuat hələ ki bu işin öhdəsindən gəlir və hesab edirəm ki, Azərbaycan mətbuatı, yəni bu 20 ildə müstəqillik dövründən bəri formalaşmış artıq bir mətbuatdır. İstər müharibə dövrünü, istər 90-cı illərin çətinliklərini, siyasi gərginliklərini görən mətbuat bu situasiyadan bu və ya digər formada bacarıqla çıxacaq. Bir o qalır ki, insanların, xüsusən də mətbuat işçilərinin özündə bu günlər daxili senzura, özünü senzura mütləq tətbiq olunmalıdır, özləri özlərinə qarşı. Sözünüzün qüvvəti, özür istəyirəm, Daxili İşlər Nazirliyinin rəsmisi bu gün açıqlama verdi ki, məhz bax, siz qeyd etdiyiniz kimi o yalan, təxribat xarakterli məlumat yaydığına görə ona yaxın jurnalist həbs olunub. Yəni, jurnalist deməyək, yəni internet səhifəsində bu işlə məşğul olan ona yaxın şəxs həbs olunub. Akif həkim, təbii ki, karantin dövrü yaşayırıq. Bu dövrdə davranışla bağlı xüsusi qadağalar var, insanların, vətəndaşların hər birinin qarşısında öhdəliklər var və bu öhdəliklərin bu çərçivədə insanlara tətbiqatı onların hər birində özünə məxsus şəkildə dərk olunur. Yəni, bu da insanlar var ki, onlarda psixoloji gərginlik yaradır və yaxud da bu dövrə hazır deyildilər, bu hərəkətlərə hazır deyildilər. Bir nerv patoloq olaraq necə dəyərləndirirsiniz? Bugün insanlar bu psixoloji gərginliyi necə adlatmalıdırlar? Bilirsiniz, bu bir nəfər üçün gələn bəla deyil ki. Bu cəmiyyət gündür. Bütün dünyada insanlar bundan əziyyət çəkirlər. Neyini məliyik? Dözmək lazımdır, səbirli olmaq lazımdır, deyilənlərə əməl eləmək lazımdır. Şəxsən, əsasən, şəxsi gigiyena, sanitari gigiyena qaydalan əməl eləmək lazımdır. Evdə qalmağın nə zərəri var? Bir çörəyi al, ərzağı al, gəl otur evində də. Nə var ki, yolda, küçədə, virusdan başqa nə ola bilər? Ya da ki, vaxtı keçirmək istəyirsənsə, kitab aç, oxu, evdə trenajorun var, ona məşğul ol. Televiziyada verilişlər var, ona bax. Aç kitabla oxumamısı çoxdan dolu, ha, oxu. Dünya ədəbiyyatından oxumağa şeylər çoxdur. Yəni, bunun bir vaxtı var da, buna gerek səbir lazımdır. Gerek səbirli olmaq, özünə güvənməlisən. İnsan hər şeyi qadirdir. Bu vaxtı keçirtmək, bunu dözmək lazımdır. Bir müddətdən sonra havalar qızışacaq, virus da məhv olub çıxıb gedəcək. İndi hava nəmdir, soyuqdur, virus dözümlüdür, yer tapır öz üçün dağdalanmağa.
İsti oldu, oca quruyub çıxmadı, məhv olur. Bu dövrü yaşamaq lazım. Təbii ki, hər birimiz də anlamalıyıq ki, bu yeni bir savaş metodudur. Yəni, düşməni görürsən, düşmənə qarşı öz tədbirini görürsən, ona qarşı addımlarını bilirsən, bu da düşmənçiliyin sanki yeni bir növüdür. O gözə görünmür, kimliyindən asılı olmayaraq tanımır. Hələ ki, dünyada etiraf eləyək ki, bunun %100 qarşısının alınmasında acizdir. Bu halda yeganə çıxış yolu ondan ibarətdir ki, karantin rejiminin tələblərinə əməl eləmək. Mən mətbuatda Azərbaycanımızın Çinxalq Respublikasındakı səfirinin açıqlamasını oxudum. Yəqin siz də tanışsınız bununla. Açıq izah eləyir ki, bu mübarizənin yeganə çıxış yolu sizin də qeyd etdiyiniz kimi evdə qal. Bu xəstəliyə yolun bulma. Elçin müəllim, çəkiliş qruplarımız, eləcə də digər mətbuat qurumlarının apardığı araşdırmalardan da məlum olur ki, hələ də təəssüflər olsun ki, karantin rejiminin qaydalarına, təhlükəsizlik, gigiyenik qaydalarına əməl eləyəməyənlərimiz də var. Bununla bağlı. İnsanların müəyyən bir hissəsində, çoxluq olmasa da müəyyən bir hissəsində bu evdə qal, evdə niyə qalmaq lazımdır? Bunun sona qədər anlamamaq problemi var. Yəni, insan sadəcə bu cür yanaşır ki, mənə qadağan olunur çölə çıxmaq və buna qarşı bir qıcıq aqressiya hiss edir özündə. Və bu da əslində haradasa baxanda təbiidir də. Yəni, özünü azad hiss eləmək istəyən insan birdən-birə ona deyirlər, evdə qal. Amma bu elə zamandır ki, insanlar başa düşməlidirlər ki, söhbət təkcə onların təhlükəsizliyindən getmir. Yəni, küçəyə çıxıb, parka çıxıb, azad gəzə bilərsən və özünü də hiss eləmədən orada yoluxub, gətirib evdəki yaşlı bir insana keçirdə bilərsən o xəstəliyi, qonşuva, dostuva, qohumuva keçirdə bilərsən. Ola bilərsən özün bununla zərər çəkməyəsən. Çünki bu çöldə, aktivdə olan insanların çoxu cavanlardır və hesab edirlər ki, mən cavanamsa, statistika göstərir ki, cavanlar o qədər ağır keçirmir, mən rahat gəzə bilərəm. Bu yanaşmanın özündə bir təhlükəli məqam var ki, sən cavan olaraq aktiv həyat tərzində davam edirsən, yoluxursan və sonra da yenə aktiv həyat tərzində davam edərək başqa-başqa insanlara yayırsan bunları. Və tibb sahəsinin də əsas bugün problemi, təbii ki, o vaksina, dərmanlar bunları qoyaq bir yana, o sonraki bir məhələdir. İndiki durumda ən təhlükəli məqam odur ki, tibb ocaqlarının bir məlum potensialı var da ki, gündə tutaq ki, bu xəstəxananın 500 xəstə qəbul edə bilər, obrisi 1000 xəstə qəbul edə bilər və dövlətin apardığı, ümumiyyətlə təkcə bizdə yox, bütün inkişaf eləmiş ölkələrdə də bu istiqamətdə gedir, çalışırlar ki, həmin o axının birdən-birə artımının qarşılansın, yəni bir kollaps halı yaranmasın ki, xəstəxananın 500 xəstə qəbul edəmə imkanı var, amma 5000 adam gəlir ora və bu 5000 adam gələndə ona dərman çatdırmaq olmur, ona tibbi xidmət göstərmək olmur, həkimlər çatmır, tibb bazıları çatmır və son anda vəziyyətə ağır olan insanlara süni nəfəs aparatları çatmır. Yəni, bu pandemiyanın əsas təhlükəsi ondan ibarətdir ki, insandan insana keçib sürətlə yayılır və sürətlə yayılanda xəstəxanalara böyük bir axın yaradır və ən böyük təhlükə həmin böyük axındır. O böyük axının qarşısını almaq üçün evdə qalmaq lazımdır. Ki, bu az-az geçsə, bizim tibb müəssisələrimiz, həkimlərimiz bunun öhdəsindən gələcəklər. Yəni, xəstələr gəldi, təbii ki, 100% heç kəs sığortalanmayıb bundan. İndi, təbii ki, ağır xroniki xəstəliklər olanlar daha ağır keçirdi, bəzər onların həyata xilas eləmək olmur. Amma böyük əksəriyyəti bugünkü tibb ocaqları xilas eləmək, müalicə eləmək qabiliyyətindədirlər. Əgər ora gedən xəstələrin sayı stabil olsa, əgər orada bir kollaps şəraiti yaranmasa. Və buna görə evdə qalmaq mütləq lazımdır ki, birdən-birə tibb işçilərinin üstündə biz minlərlə insan göndərməyək. Ən mühüm məqam məncə budur indiki durumda. Açmən, bugün bütün dünya sizləri, həkimləri alqışlayır. Yəni, bugün həkimlərimiz heç kimin gözləmədiyi bir halda qeyd etdiyim əsas düşmənlə üz-üzədir. Yəni, bu virusa qarşı, bu yoluxucu xəstəliyin qarşısını almağa qarşı bir savaş meydanındadırlar.
Bugün Qubamız qeyd etdiniz ki, Quba rayon mərkəzi xəstəxanası karantin rejimində fəaliyyət göstərir. Necədir işlər? Karantin xəstəxanası çox yaxşı qurulub, təzə xəstəxanadır. Reanimasiya tədbirləri, reanimasiya aparatları, süni tərəfsiz aparatları, hər şey var. Hər şey var, hələ ki çatır. O birdən-birə axım olmasın deyə də evdə qalmaq prinsipi düzgündür. Bəzisi də evdə sağalır. Evdə sağalmayan gəlir, xəstəxanada sağalır, malicə alır. Hələ ki, qorxulu, təhlükəli bir şey yoxdur. Sonra gələn xəstələrin qızdırması ölçülür. Boğazından, əsnəyindən yaxımı götürülür, qanı yoxlanır. Şübhə olsa, arasa müayinəyə göndərilir. Hələ ki, belə şey yoxdur, sakitlikdir, hiçbir şey hiss olunmur. İnşallah dünyamız bu bəlanı dağıtlayar. Eyni zamanda həyat davam edir öz axarı ilə. Yeni mövsüm, yaz mövsümü gəlir. Yaz mövsümündə müəyyən insanlarda təbii ki, həyatında, səhhətində müəyyən dəyişənliklər də baş verə bilər. Xüsusən sizin sahə ilə bağlı vətəndaşlara nəyi tövsiyə eləyə bilərdiniz? Vətəndaşlara tövsiyəm budur ki, birinci növbədə onlara məsləhət görünənlərə əməl etsinlər. Əgər deyilir ki, kontaktı azaldın, bir yerə yığışmayın, bir-birə yaxın dayanmayın, əllə görüşməyin, asqıranda ağzınızı tutun, maskınızı geyin, əllərinizi yuyun, dezinfeksiya eləyin, evə gələndə əllərinizi yuyun, təmiz olun, yəni ailədəkilərlə maraqlanmaq lazımdır, onların vəziyyəti necədir. Yəni bunlar olunsa, fərdi sanitari qaydaların əməl olunsa, məişətdə və işdə əməl olunsa, bu da bir qorxunc xəstəlik deyil. Virif həmşədən olub, bu da bunun bir növüdür. Yaz mövsümündə adətən nevroloji xəstəliklər də baş qaldıra bilir. Olur elə bir şey? Bu saat əsas depresiyalar mart ayında çox təsadüf edir, fəsil dəyişkənliyi ilə əlaqədar. Görürsünüz ki, çöldə hava necədir? Tutqun. Sonra biraz yağır, biraz yanır, günəş görükmür, amma təsir edir insana, biraz əhval oraya indirir. Ancaq daxilən güclü olmaq lazımdır. Təbiət bugün belədir, sabah başqa gündür. Bugün yağış yağar, sabah gün çıxar, qar yağar, nə olar? Bunlara baş qoşmaq lazım deyil. Gerək insan özü özlüyündə möhkəmlik tapsın. İnsana mübariz olmalıdır. Bu xırda-xırda şeylərlə qorxmamalıdır. Elçin müəllim, bu mübarizədə təbliğat marifləndirmə işinin önəmi. Yəni, təbii ki, önəmlidir. Dönə-dönə bunu xatırlamaq, üzr istəyirəm, vurgulamaq lazımdır ki, bu sahədə hər kəs öz işini bilsin. Hər kəs öz davranışını müəyyənləşdirsin. Çünki etiraf eləyək ki, bəzən dövlət yol polis əməkdaşları rayonlar arasında və yaxud da Bakı ətrafında qurulmuş postlarda sürücü saxlayır, vətəndaş saxlayır. Bunu mətbuatdan hamımız şahidi izləyirik ki, vətəndaş deyir, mən heç nədən xəbərim yoxdur, bu barədə mənə heç kim heç nə deməyib. Məlumatlar da onlar da var. Mən hesab edirəm ki, mətbuatdan əlavə Azərbaycanda böyük bir ziyalılar ordusu var, istər mədəniyyət sahəsində, istər ilm sahəsində. Bugün yəni xalqın onlara da ehtiyacı var. İnsanların inandıqları simaların bu barədə dediyi fikirlərə ehtiyacı var. Ki onlar çıxıb insanlara öz məsləhəti, təbii ki mütəxəssis məsləhəti yox, insan kimi məsləhətlərini versinlər. Yeni yetmələrin işitmək istədiyi adamlar, bizim yazıçılarımız var, şairlərimiz var, artistlərimiz var, elm adamlarımız var ki, onlar şəxsiyyət kimi nüfuzlu insanlarda qəbul olunmuş, belə deyək də,
intellektual insanlar kimi qəbul olunubdur cəmiyyət tərəfindən. Və bir var mətbuatda üzünü, belə deyək, hansısa bir saytda üzü görünməyən və yaxud da imzası o qədər də tanınmayan cavan bir jurnalistin yerləşdirdiyi bir məlumat olsun, hətta rəsmi olsa da belə. Onun insanlara psixoloji təsiri tamam başqadır. Bir də var ki, insanların illər boyu hörmət bəslədiyi, tanıdığı, bütün demək olar ki, həyat yoluna bələd olduğu bir insan durur və onlara bu barədə öz fikrini çatdırır ki, vətəndaşlar, qardaşlar, bacılar, bu elə şəraitdir ki, biz bunu eləməliyik. Yəni, başqa çıxış yolumuz yoxdur. Bugün yəni ziyalıların da, mətbuatdan alıb ziyalıların da üstündən böyük bir məsələ düşür ki, bu anda yəni o xalqın yanında olsunlar, onlara o fikirləri, məsləhətlərini çatdırsınlar. Və mən bir məsələni də demək istəyərdim, həkimdən xahiş eləyərdim, bundan da bir aydınlıq gətirsin. Bir, yəni bu panik, əhval ruhu, yəni yayanların nail olduqları bir məqam da var ki, insanlar karantindən qorxmağa başlayırlar. Yəni, elə bir situasiya ilə qarşılaşa bilərik ki, insanlar özlərində hansısa bir alamətləri hiss eləsinlər, amma karantində düşməmək üçün həkimə müraciət eləməsinlər və başqalarını yoluxdurmağa davam eləsinlər. Və bu karantində vəziyyət necədir indi, orada nələr baş verir? Orada qapalı olduğuna görə, insanlar orada bələd olmadığına görə, bu qapalı yerlər həmçinin insanlarda istərsəniz bir xof yaradır da. Yəni, orada bu qapının arxasında nə baş verdiyini bilmirsənsə, sənə qorxudur o. Bir tərəfdən də yəni, yalan məlumatlar çox yayılır. O karantinin içindən bələd olan bir insan kimi orada nə baş verir? Yəni, oradan qorxmağa dəyərmi, dəyməzmi? Bu arədə. Karantinin içində nə var ki, xəstədir, gəlir, qoyulur palatıya, tək otağa, sistemi qoşulur, dərmanlığa verilir, vitaminlər vurulur, yeməyi verilir gündür üç dəfə, sanitari giyinəsi öz yerində, nə var ki burada, kəsmirlər, asmırlar, adi xəstəlikdir də, nədir ki, qrifdir də. Bütün digər xəstəliklər necə müalicə olunursa, bu da sadəcə biraz qapalı. Nə əhəmiyyət var ki, bu da adi bir xəstəlik. Həmişə qrip xəstəliyindən və ya keçmişlərdə yaşlılar, qocalar, ağciyər xəstəliyi olanlar və ilaxır, həyatın değişməyib. Bu, tənəfüs yollarının xəstəliyidir də, hər nə olur olsun. Ağciyər ödəməni gəldi, ürək zəif adamdır, xəstədir. Bu, atıqdan çıxmır bəzən, həyatın değişir. Hələ ki, hələ şey yoxdur. Həkim, bəzi vətəndaşlarımız, deyək ki, kənddə yaşayan vətəndaşlarımız onu əsas tutur ki, insanların heç bir ünsiyyətdə deyiləm, bağımda, bağatımda rahat işləyə bilərəm, haviyada çıxa bilərəm və yaxud da təbiətin qoynunda tək gəzədə bilərəm. Bunlar lazımlıdır, yoxsa bunlar da qayda pozuntusu kimi sayılır? Əlbət ki, əgər bunlar o şəxsin kənar şəxslərlə kontaktı yoxdursa, ona qorunmalı heç bir şey vacib deyil. Yox, əgər kiminəsə kontakta olursa, ola bilər ki, o gəlmədi, kəndə gəldi, apışlayım, onunla görüşdü, elədi. Bəlkə onda var, qrip, koronavirus ola bilər də. Ona görə kontakta gedəndə sağlamlığın gözləməlidir. Yoxsa sən bağda işləyirsən, ağacı var, risk edirsən, maska nə evə lazımdır, əlini yiyorsan. Qorxulu bir şey yoxdur. Bu saat özü Quba rayonunda, elə şəhər qarşı kəndlərdə də bu rejimə çox yaxşı əməl edirlər. Mən hər gün səhər işə gedirəm, gün orta gedirəm, axşam gedirəm, gəzirəm də şəhərdə. Mən bekar adam görmürəm ki, deyəm tində kimlə söhbət edir. Yoxdur ki, oturub evlərində. Əslində yaxşı bir halı. Əməl edin orada rejimə. Bu yaxşıdır. Onu gördü, Qubada xəstə yoxdur. Davamlı olsun. Etməlim, təbii ki, bu yaşananlar yaradıcı adamların yaradıcılığında da öz izini qoyur və gələcəkdə də bu sahə, yəni bu yoluxucu xəstəliyə qarşı mübarizə, deyək ki, həkimlərimizin fədakarlığı yaradıcı insanların gələcək yaradıcılığında öz əksini tapacaq. Təbii ki, tapacaq və artıq tapır da. Çünki indi bu informasiya texnologiyaları sürətli olaraq o yaradıcılığı ortalığa qoymaq imkanı verir. Məsələn, tam belə deyək də şedevral bir şey çıxmasa da ortaya hələ ki, artıq insanlar bloggerlərin
bu sahə ilə bağlı müxtəlif ölkələrdə özlərinin öz təşəbbüsləri ilə yaratdıqları müxtəlif qısa metrajlı filmlər var. Minnətdarlıq tablo formasında çəkilən rəsimlər var. Kimlərsə şiir həsr edir, kimlərsə belə deyək, rəvayət formalı belə şeylər həsr edir. Amma yəni bütün bu baş verənləri təbii ki biz üstündən bir müddət keçəndən sonra, uzaqlaşandan sonra uzaqdan daha yəni bütün həzm edib qəbul indi o hər tərəfdən üstümüzə axan informasiyaları həzm edəndən sonra baş verənlərin bütün miqyasını və istər həkimlərin rolu, istər adi vətəndaşların rolu, istər polisin rolu, bütün bunları hamısının üstündən bir müddət keçəndən sonra dərk edəcəyik sona qədər və onda daha belə deyək, miqyaslı, keyfiyyətli həm filmlər əminəm ki çıxacaq, həm serial formasında təbii ki çıxacaq, romanlar, şeirlər. Yəni bu yaradıcılıq üçün yeni olmasa da bir təkan mövzusudur. Bu günlər yəni insanlar doğrudan da çox böyük fədakarlıqlar göstərirlər. Adətən biz hesab edirik ki, cəbhədə, müharibədə insanlar qəhrəmanlıq göstərir, amma gözə görünməsə də həkimlər var ki, 24 saat işləyirlər. Sosial şəbəkələrdə bəzən o şəkilləri paylaşılırlar, hətta üzə yapışdırılan maskaların artıq qansır formasında üzlərində izləri qalıbdır. Bunlar hamısı insanların fədakarlığı da elə insanlar var ki, öz imkanları daxilində, məsələn biz də bugün sujetdə də getdik, maskalar hazırlayıb insanlara paylayırlar. Yəni hər çətin sivilizasiyanın tarixində həmişə olub. Çətin məqamlarda kimin nəyi varsa o çıxır üzə. Yəni o yaxşı, belə deyək, insanların yaxşı tərəfləri çıxır üzə, pis insanların pis tərəfləri çıxır üzə. Müəyyən müddət keçəndən sonra bunların hamısına yaradıcı bir yanaşma da olacaq və o pis insanların da əməlləri əksini tapacaq, yaxşı insanların da əməlləri əksini tapacaq. Təbii ki, inanmıyorum. Həkim, təbii ki, baş verənlər insanlarda bir gərginlik yaradır, əsəb gərginliyi yaradır, narahatlıq yaradır. Sırf nevropatolog olaraq insanlar bu gərginlikdən, əsəb dünyasından özlərini necə qorumalıdırlar, bununla bağlı. Birisi əsəb gərginliyinin bir əsas səbəbi nədir? İnsanlar əvvəl öyrəşmişdilər, kollektivdə olurdular. Uşaqlar məktəbə gedirdi, institutda işləyirdi. Məsələn, məşğul idilər da, gedirlər, gəlirlər, cəmiyyətdə bir-birini görürlər. İndi o ünsiyyətlər yoxdur. Mümkün deyil. Ona görə bunlar darıxırlar. Sonra televizyə baxırsan, məşğələlər keçirilir. Elə deyil. Müxtəlif fənlər üzrə. Oturub ona məşğul olsunlar. Vaxtların keçirtməyə, özlərini başdan qarışdırmağa üsul tapsınlar. Bir neçə gündür də, bir iki həftə çıxmayacaqsan bayra. Nə olar? Həyatın üçündür. Özübün yanındakıların həyat üçündür. Dinin əmək olmaq, eləmək lazımdır. Heç mənə əlavə eləmək istəyirsiniz? Əlavə eləmək istəyərdim. Yəni, mən mütəxəssis deyiləm bu sahədə də. Sadəcə əldə elədiyim bilgilərə söykənib deyirəm. Bu koronavirusun, belə deyək, pandemiyanın yayılmasının qarşısını almaq üçün təxmini, özümdən bir rəqəm deyəndir. Yəni, bir ay, əgər bu rejimə hamı əməlləsə, bir ay heç kəs, heç kəsə o virusu ötürməsə, o domino daşları olur, birindən keçir, o birisindən, ondan o birisindən. Yəni, bu elə bir şeydir də. Bir ay insanlar evdə otursalar, bu yoluxmanın qarşısı alınacaq. Və biz artıq, yəni, onun bir müsbət təcrübəsini də görürük ki, Çində bunu nail oldular, artıq əvvəlki qədər orada yayılma yoxdur, Cənubi Koreyada nail oldular. Yəni, bu sistemin hələ ki bundan daha effektiv bir sistem düşünülməyib. Yəni, evdə qalmaq, kontaktları azaltmaq, bu hələlik bu epidemiyaya qarşı mübarizənin ən effektiv yolu budur. Və orasına da əminəm ki, təbii ki, elm adamları, həkimlər bunun üstündə işləyirlər və bir ay çəkərmi, iki ay çəkərmi, üç ay çəkərmi, amma çox yaxın zamanlarda
bunun bir dərmanı da tapılacaq. Yəni bu baxımdan da mən öz özlüyümdə arxayınam. Yəni mən heç kəsə nəvəzə söz verə bilmirəm ki, çay bu tapılacaq. Amma yəni dəfələrlə sivilizasiyanın tarixində olubdu belə epidemiyalar və heç dərmanı tapılmadan da çöküb gedibdi. Yəni bu virus da ya məhv olacaq ya da bizlə bərabər yaşamağa öyrənəcək. Biz necə onunla bərabər yaşamağa öyrənməyə çalışırıqsa, virus da çalışır ki, bizlə bərabər yaşasın. Çünki o bizi özünə yeni ev seçibdirsə, onun virusun belə deyək də, şuuru olmasa da onun təkamül nəzəriyyəsinə görə marağındadır ki, biz sağ qalaq və o bizdə yaşasın. Virus da yavaş-yavaş, yəni o aqressiv davranışın daha yumşaq formaya salacaq ki, bizi öldürmədən bizlə paralel yaşasın. Yəni bu, dünyanın sonu deyil bu pandemiya və tezliklə əminəm ki, bunun qarşısı alınacaq. İnşallah. Təbii ki, bu mübarizə onlayn xidmətin önəmini bir daha bütün dünyaya bəyan elədi. Yəni, onlayn xidmət, onunla bağlı sizin də fikirlərinizi eşidərik bir əzdən, ancaq açməlim. Səhiyyədə onlayn xidmət varmı və yaxud da olarsa bunun xeyri nə ola bilər? Səhiyyədə onlayn xidməti ayrı-ayrı sahələrdə var. Yəni, ancaq xəstəliklər müalicəsində onlayn sistemindən istifadə olunmur. Xəstənin müalicəsi eynidir, eyni prinsiplərə əməl olunur, izolyasiya olunur, lazım müalicə aparılır, sağlığından sonra evə buraxılır. Onlayn xidmətlər və xüsusən də indiki durumda onlayn ticarət ərzaq məhsullarından savayı demək olar ki, ticarətin yeganə növü olaraq qalıb, təkcə bizdə yox, bütün dünyada belədir. Mənə elə gəlir ki, bizim yəni bu ticarət sektoru və xidmət sektoru indi-indi artıq başlayır bunu anlamağa ki, əslində yəni bu fiziki offline mağazanın potensialından daha böyük potensial var burada. Mənim yadımdadır ki, bir neçə 4 il, 5 il bundan qabaq hansısa bir mağazaya və yaxud da bir məhsul istehsalının şirkətə təklif edəndə ki, bu web dizayn, web tasarım şirkətləri tərəfindən sizin üçün sayt hazırlayaq və yaxud da online marketing hazırlayaq. Əl eləyirdilər ki, nəyimə lazımdır mənim sayt, nəyimə lazımdır online satış. Gəlib burada alıb gedirlər. Və kimlər ki, o vaxt bir haşəyə çıxıb bir qeysin, ola bilər müəllifi dəqiq yadıma salamıyorum da. Amma məncə Bilqeysin sözüdür ki, deyirdi ki, kimin internetdə biznesi yoxdursa, onun tezliyinə heç bir biznesi olmayacaq. Yəni bu, bir 20 il bundan qabaq deyilmiş bir sözdür. Və indi elə bir zamana gəldi, çıxdı ki, doğrudan da, indi kimin internetdə online biznesi yoxdursa, onun ümumiyyətlə biznesi deyanıb. Və bu müddət keçəndən sonra bu insanlar artıq bunun bir belə deyək ki, müsbət tərəfi ondan ibarət ki, indiyə qədər onlayn alışverişlə məcbur olmayan insanlar da başladılar onlayn almağa. Və bu sonda gətirib onlayn alışverişin, onlayn xidmətlərin böyük bir inkişaf partlayışına, sıçrayışına gətirib çıxardacaq mənim fikrimcə. Və artıq offline, yəni ikinci dərəcə olur. Günə qədər əgər real mağazanın sahibi olmaq daha iqtisadi baxımdan sərfəli idisə və belə deyək də, bir həzə prestijli bir şey idisə, bundan sonra internetdə bir səhifənin sahibi olmaq daha iqtisadi baxımına sərfəli gəlirli bir işə çevriləcək. Bugün hər birimiz deyirik ki, cənab prezidentimiz, Ali Başkomandanımız əmr versə, işğal altında olan torpaqlarımızın azadlığına hamımız hazırıq. Bugün hücum əmri verilmirsə, evdə qal tapşırığı verilir. Sonda bununla bağlı fikirlərinizi bilim, yekunlaşdıraq verilişimizi. Evdə qal tapşırığı əməl olunmalıdır. Əməl də olunur. Bu, insanların həyatı xatirinə olunur. İnsanların yaşaması üçün olunur. Burada həm başa düşür ki, kontaktdan uzaq olmaq lazımdır, yoluxmağın qarşısını almaq lazımdır, buna dözmək lazımdır. Nədir bir yəni, nə problem var? Evində qalırsan, daha da qalırsan ki. Mən də düşünürəm ki, indi yaşadığımız, içində olduğumuz durum
tariximizin o durumlarından biridir ki, orada biz doğrudan da bir məqsədə xidmət eləməliyik. Ola bilər, məsələn, mən özüm də hansısa məmurdan narazı olum, ola bilər mən özüm də hansısa nazirin, məsələn, şəxs kimi və yaxud da fəaliyyətini bəyənməyim. Amma bu elə durumdur ki, bütün bu narazılıqları bir kənara qoyub, cəmiyyət kimi, dövlət kimi, xalq kimi bir yerdə düşünülmüş, planlı, strateji bir plana uyğun hərəkət eləməliyik. Çünki burada Azərbaycan cəmiyyətinin bir hissəsi özünü qoruyub, başqa hissəsi qorumamaq prinsipi işləmir. Yəni, əgər bu evdə qal və yaxud da başqa dövlətin təklif elədiyi, ortaya qoyduğu şərtləri hamımız həməl eləsək, hamılıqla buradan daha uğurla çıxacaq, az itki ilə çıxacaq. Yox, mən əməl eləyim, qonşum əməl eləməyəcəksə, həmin qonşu sabah məni yoxlanacaq. Həmin qonşu gətirib, yəni mənim günahım olmadan mənə keçirdəcək o virusu, o xəstəliyi. Ona görə burada, yəni doğrudan da elə bir vəziyyətdir ki, hamılıqla bu düşünülmüş, təbii ki, bu qərarlar spontan formada ortaya çıxmır. Bunun bir məqsədi var ki, düşünülür ki, niyə bunlar olmalıdır. Və bunlar artıq düşünülübdürsə, biz də bunlara bu və digər formada mümkün qədər əməl eləməyə çalışmalıyıq ki, cəmiyyət olaraq buradan az itkilərlə çıxaq. Minnətdaram, studiyamıza gəldiniz, mövzumuzu əhatəli şərh etdiniz. Əziz Qafqaz sevərlər, bir daha xatırladım ki, Qafqaz televiziyasında karantində verilişinin növbəti sayını izlədiniz. Studiyamızın qonaqları nervopatoloq Akif Babaşov və Qafqaz televiziyasının yaradıcı birliyinin üzvü Elçin Elar idi. Növbəti verilişimizdə görüşənə dək sağ olun, sağlıqla qalın və evdə qalın. Videomuzu bəyənsəniz, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.